Zaman keçir, stereotiplər dəyişir, amma əsas odur ki, bizim sağlam gələcəyimiz uşaqlarla gəldiyi halda onlar da bugün özünə xoşbəxt olsunlar və bu təkcə dövlətimizin öhdəsinə düşən iş deyil, şübhəsiz. Bu sadə çoxsaylı işlər, layihələr gerçəkləşir, amma biz valideynlər, böyüklər də gərək xüsusi həssaslıqla bu mövzu yanaşaq və yaradılan şəraitdən, imkandan, gerçəkləşən layihələrdən xəbərdar olaq ki, onları vaxtında tətbiq etdiyimiz halda həmin o xoşbəxt və sağlam gələcəyi təmin etmiş olaq. Biz bu haqda söhbət açmaq üçün Respublikanın baş pediatri, uşaqların biraz əvvəl də vurguladığımız kimi ən sevimli həkimlisi, hörmətli professor Nəsib Quliyevi dəvət etmişik. Sabahınız xeyir olsun, professor. Təşəkkür edirik gəlişinizə görə. Çox sağ olun. İlk olaraq sizin də deyəcəyiniz. Emin müəllim, mən də sizə çox dərin təşəkkürümü bildirəm. Çünki bu səhər proqramında bir ənənəyə çevrilib. Uşaqlar heç zaman yaddan çıxmır. Və açığını deyim ki, ümumiyyətlə, dünyada o cəmiyyətin inkişafının integral göstəricilərindən biri də yaşlıların, yəni cəmiyyətin bütövlükdə uşaqlara münasibətidir. Uşaqlar nə qədər diqqətlidirsə, demə cəmiyyət inkişaf edir, qabağa gedir. Ona görə mən də sizin kollektivə dərin təşəkkürümü bildirirəm dəvət üçün. Biz təşəkkür edirik. Bu yaxınlarda aktuallaşan və böyük marağa səbəb olan topuq daban testindən istərdik söhbət açaq. Hansı ki, dövlətimizin dəstəyi ilə, məsələ, dövlət hesabına reallaşır ki, çox önəmli layihələrdən biridir və bu təkcə bugünə deyil, professor. Əminliklə deyə bilər ki, sağlam gələcək hesablanmış addımlardır. Nədir bu test? Çox gözəl buyurdunuz, Emin müəllim. Birinci, mən bu başdan onu demək istəyirəm ki, hamıya yaxşı məlumdur ki, artıq uzun illərdir ki, Azərbaycanda ana və uşaqların sağlamlığı işi Azərbaycan dövlətinin, Azərbaycan səhiyyəsinin diqqət mərkəzindədir və mən yaxşı xatırlayıram ki, 2006-cı ildən bu vaxta qədər Səhiyyə Nazirliyinin kollegiyasının qərarı ilə ana uşaqların mühafizəsi prioritet tip sahəsi olaraq saxlanmaqdadır. Heç təsadüfü deyil ki, bugün Azərbaycanda iki böyük dövlət proqramı davam etdirilir paralel olaraq. Onlardan biri Azərbaycanda ana və uşaqların sağlamlığının yaxşılaşdırılması haqqında dövlət proqramı 2014-2020-ci illərə əhatə edir, hal-hazırda fəaliyyətdədir və bu yaxınlarda daha bir dövlət proqramı qəbul olundu, siz bilirsiniz. Uşaqların icbari dispanserizasiyadan keçirilməsi haqqında bu da dövlət proqramı, bu da çox böyük tutuma malik 2 milyondan artıq uşaq əhalisini əhatə edən proqramdır. Yəni, bugün bu proqramlar gördüyünüz kimi paralel olaraq davam etməkdədir. Bu diqqət və qayğının, yəni büdcədən əlavə ayrılmış dövlət proqramının onun vəsaitinin yenə də ana və uşaqların sağlamlığına həsr olunduğunu görürük. Bu faktdır, bu tədbirlər silsilə olaraq davam etdirilir. Və sizin topuq daban testi də bax, bu deyilən proqramların bir bölməsini əhatə edir, bir hissəsini əhatə edir. Yəni, dünyada artıq Azərbaycanda səhiyyənin inkişafı o səviyyəyə gəlib çatmışdır ki, bizim dövlətimiz uşaqlarda görünən xəstəlikləri yox, görünə bilən xəstəlikləri, yəni xəstəliyin o görüntüləri əmələ gəlməmişdən elə bir xəstəlik varsa, onu aşkar etməyə doğru yönəlmiş bir proqramdır. Yəni, qabaqlayıcı tədbir olaraq, öncədən təyin etmək məqsədi ilə və bu məqsədlə də indi yeni doğulanların screening proqramı, araşdırma proqramı hazırlıq gedir. Yəqin ki, bu yaxın zamanlarda o tətbiq olunacaqdır. Bunların tərkib hissəsini də bəli, daban testi yaxud da topuq daban testi adlanır tibbdə bu. Yəni, dünyaya gələn körpə ilk saatlar və ilk 3 gün ərzində onun daban nahiyəsindən su çəkən kağıza qan hopdurub, qurudub müayinə mərkəzinə göndərməklə o uşaqlarda biz bir qisim irsi xəstəliklərin daha çox rast gələn yayılmış xəstəliklərin, məsələn, fenilketonuriya deyilən xəstəlik var, mukoviscidoz adlanan xəstəlik var, anadan gəlmə hipotrioz var, irsi qan xəstəlikləri var və s. Bunların sayını çoxaltmaq olar. Yəni, məqsəd ondan ibarətdir ki... Professor, bu da təsadüfidir. Elə bu haqda da istərik ki, sonra bəhs edəsin. Burada məqsəd ondan ibarətdir ki, bax, bu adı çəkilən xəstəliklərin xeyli qismi xəstəlik baş verdikdən sonra uşaq orqanizmində geriyə dönməyən prosesləri əmələ gətirə bilir. Onun qarşısını almaq üçün lazım gələndə dərman müalicəsi, lazım gələndə pəhriz müalicəsi aparmaqla o uşaqları o bəladan uzaqlaşdırmaq məqsədini güdür. Yəni, bu da son nəticə itibarilə uşaqların sağlamlığının qorunması, uşaqlar arasında xəstələnmə
Allah göstərməsin, ölüm göstəricilərin daha da azaldılmasına nail olmaqdan ibarətdir. Düzdür, 90-cı illərlə müqayisədə Azərbaycanda körpələr arasında xəstələnmə ölüm göstərici 3 dəfəyə qədər azalıb. Yəni 29 promillidən 11-12 promilliyə qədər azalıb. Amma bizim səhiyyə işçiləri olaraq, dövlətimiz olaraq məqsədimiz odur ki, bu göstəricini hətta bir ifadəli, bir rəqəmli ifadələrə qədər, yəni ondan aşağı indirərək dünyanın ən inkişaf etmiş ölkələri səviyyəsinə gəlib çatmaqdır. Professor, heç də qorxulu test deyil. Çünki bəzi valideynlər düşünə bilərlər ki, yenicə dünyaya gəlmiş körpədən test götürmək, bu onu zədələyə bilər. Amma bu kifayət qədər uşağa zərər gətirə biləcək test deyil və nəyə görə məhz topuq taban nahiyəsindən bu haqda istərik bəsiniz? Bilirsiniz, topuq taban nahiyəsi yenidə olanlarda birincisi oradan kapilyar qan götürmək mümkündür. Yaşlılarda bəzən mümkün olmur, çünki orada dəri çox qanlaşmış olur. Amma yenidə olanlarda oradan qan götürmək asan olur və bədənin ən periferik hissəsi olduğuna görə, oradan yoluxma təhlükəsi minimum olduğuna görə, orada qorxulu heç nə olmadığına görə topuq taban nahiyəsindən qan götürülür. Yəni, orada kapilyar qan su çəkən kağıza, filtr kağızına hopdurulur və bununla da o test götürülmüş olur. Bunlar hamısı bir dəfəlik ki, burada məqsəd odur ki, bəli, o bir dəfəli aparılır və məqsəd də odur ki, gələcəkdə biz Azərbaycanda hər il dünya gələn orta hesabının 150 min nəfər uşağın hər birindən bu analiz, bu müayinə üçün o qan nümunəsi götürüləcək və bir mərkəzə göndəriləcək. O mərkəzdə, bu mərkəzdə elmi tədqiqat mamalıq və ginekologiya institutu nəzərdə tutulur. Çünki bu o mərkəzdə olur ki, orada doğuşa yardım fəaliyyəti olsun. Və əvvəlcə bu, belə deyək, pilot proqramı çərçivəsində Bakıda bir neçə doğuşa yardım müəssisəsində tətbiq olunacaq və sonra, yəni qısa zamandan sonra bütün respublikada bu tətbiq olunması gözlənir. Və bunu da bu başdan qeyd etmək istəyirəm ki, belə müayinələr birincisi dövlətimizin hesabına aparılacaq və bu müayinələr də dünyanın bir qisim ölkələrindən inkişaf etmiş ölkələrdə tətbiq olunur. Yəni hər ölkə bu yenidə olanın screening proqramını tətbiq edə bilmir. Bizdə Azərbaycanda o imkanları yoxdur, bəli. Anadan gəlmə ürək qüsurlarının screeningi artıq 2 ildir ki, davam etdirilir və uşaqlarda əgər anadan gəlmə ürək qüsuru, şübhə varsa, o screening proqramı çərçivəsində çox qısa müddətdə aydınlaşdırılır və müvafiq tədbirlər həyata keçirilir. Bu yenidə olanlarda bir qisim anadan gəlmə irsi xəstəliklərin screeningi proqramı da bu siz dediyiniz topuq taban testinin tətbiq olunmasıyla həyata keçirilməsi gözlənir. Bu, şübhəsiz sağlam genofondun yaranmasına və eyni zamanda gələcəkdə bir sıra problemlərin indidən qarşısına alınmasına imkanı yaradır ki, valideynlər gərək ki, kifayət qədər həssas olsunlar və artıq bu layihələr gerçəkləşdirdiyi halda bütün ölkəmizdə geniş vüsət aldığı halda müraciət etsinlər. Biz əminliklə edə bilərik ki, bugündən, bizim telefirdən sonra müraciətlərin sayı artacaq, amma hələ ki, pilot xarakteri daşıyır. Bəli, hələ hazırlıq işləri aparılır. Bilirsiniz, burada ən önəmli cəhətlərdən biri, Emin müəllim, ondan ibarətdir ki, hər ölkə bu mərhələyə inkişaf edib çata bilməyib. Yəni, təqdirə layiq aldı ki, Azərbaycan səhiyyəsi inkişaf edib, artıq bu mərhələyə gəlib çatıb. Bu, faktik olaraq keyfiyyətcə yeni bir səviyyə hesab olunur. Ona görə də mən hesab edirəm ki, inşallah bu proqramda, bu screening proqramında biz ölkəmizdə uğurla dövlətimizin dəstəyi ilə həyata keçirməyə nail oluruz. Biz buna inanırıq və qətiyyət edirik. Necə ki, bundan əvvəlki mərhələlərdə bu tip layihələr gerçəkləşdi. Bugün özündə, professor, siz də təsdiqləyirsiniz ki, Azərbaycanda dünyada analoqu olmayan mərkəzlər artıq tikilib, istifadəyə verilib, yaxın uzaq qonşuluqdan gələnlər, onun xeyrini yaşayan insanlar nə dərəcədə xeyirxah missiyanın gerçəkləşməsi haqqında söhbət açılır. Bu işdə əlbəttə ki, Azərbaycan dövlətinin, Azərbaycan birinci vice-prezidenti Mehriban xanım Əliyevanın nə böyük səyləri var? Sözsüz belədir. Biz də o tibb işçisi olaraq, həkim olaraq həm bu şəraitin yaradılması, o şəraitin, o imkanların yaradılması həm də bizim üçün yaranan imkandır. Anladım. Yəni, biz tibb işçilərinə də verilən qiymətdir ki, bizim imkanlarımız genişlənir, cəmiyyətdə bizim hörmətimiz artır, insanlarla artır. Hər zaman hörmətlisiniz. Ona görə təbii ki, biz də dövlətimizin rəhbərlərinə, möhtərəm prezidentimizə, səhiyyənin ən yaxın dostu, hamımızın əzizimiz Mehriban xanıma dərin təşəkkür və etirazımızı bildiririk. Çünki onların böyük dəstəyi olmasaydı, bu deyilənlərin heç birini biz yerinə yetirə bilməzdik. Çox şükürlər olsun ki, biz
dövlət olaraq, ölkə olaraq dünyanın bu çətin zamanında biz bu mərhələlərə gəlib çatmışıq. Amma bu işdə gərək biz valideynlər də xüsusi həssaslıqla yanaşaq. Nə dərəcədə onları çox qorumaq istəyiriksə, profesor, bəlkə də bir sıra hallarda bəzi məqamlarla üzləşirik ki, onları aradan qaldırmaq üçün siz mütəxəssislərə müraciət edirik. Profesor, bax, inin yayın bu istisində, bu çağında biz dəfələrlə şahid olmuşuq ki, uşaqlar xəstələnməkdədir. Bu virus xarakterlidir, yoxsa valideynlərin günahı, səbəbi, ucubatından da yeri gəlmişək, fürsətdən də istifadə edib, dəyərli tövsiyələrinizi təqdim etmək istəyirik. Çox təşəkkür edirəm. Birincisi, yay sona çatmaqdadır. Çox şükür ki, indi çox isti havalar yoxdur. Yay bir o qədər də əvvəl bir neçə günlər isti oldu. Yay mövsümü üçün, uşaq yaşı üçün xarakterik olan bir qisim, biz ona mövsimi xəstəliklər deyirik. Yay mövsümündə daha çox rast gələn xəstəliklər isti vurma ilə bağlı olur, gün vurma ilə bağlı olur və bir də qidalanma, qida pozunluqları, yəni mədə bağırsaq xəstəliklər tez-tez rast gəlir. Bizim də valideynlərimizdən xahişimiz, tövsiyəmiz odur ki, bax, bu deyilənlərə diqqət göstərsinlər. Çimərliklərdən istifadə edərkən, uşaqlar açıq havada gəzərkən, onları isti vurmadan, gün vurmadan, bunlar fərqli şeylərdir, yəni qorumaq lazımdır və bir də onların qidalanmasını nəzarətdə saxlamaq lazımdır. Çünki uşaqların, xüsusən də körpələrdə, 3 yaşə qədər uşaqlarda, hər uşaqların qidalanması onun yaşına uyğun aparılmalıdır. Məsələ, biz körpələr 6-7 aylıq olanda, əgər əlavə qida başlamaq lazımdırsa, yay mövsümünə təsadüf edirsə, biz məsləhət görürük ki, 2 ay onun vaxtını geri çəkin. Uşaq ancaq ana südü ilə qidalanmaqda davam etsin ki, çünki İsti mühitdə, isti şəraitdə qida vasitələrinin çoxu, qida maddələrinin çoxunun xarab olmaq ehtimalı var. Yeri gəlmişkən, bu isti havalarda həmin qidalar xarab olmasın deyə onları soyuducuda saxlayırıq. Uşaqlara bir qədər sərin olsun deyə soyulaşdırıcı sistemlərdən, kondisionerlərdən faydalanırıq. Buna münasibətiniz, profesor? Bilirsiniz, öyrəşdirək, yoxsa əksinə, bir qədər uzaq saxlayıq. Kondisioner deyilən bir şey, bu təbiətin əleyhinə yönəlmiş bir tədbirdir. Yəni, təbiət bizə tövsiyə edir ki, yayda isti hava olmalıdır. Və istənən halda orqanizmin termobalans yaranır. O da şunu bilirsiniz, o soyuducu sistemlərdən istifadə etmək, qida saxlamaq üçün, otağı soyutmaq üçün yaxşıdır. Biz ona pis baxmırıq. Çox şükür ki, ölkəmizdə bütün bu imkanlar da çox geniş yayılıb. Amma ona alüdə olub, kondisioneri yandırıb, başını yuyub, uşağı çimdirib, onun altında uzatmaq, biz onun çox acı nəticələrini görürük. Ona görə də bizim valideynlərə tövsiyəmiz odur ki, uşaqları o kondisionerin sərinin altında yatırtmaq, ona həvəskar olmaq, onu sevmək, öyrətmək lazım deyil. O, bir qoruyucu vasitə kimi istifadə olunmalıdır və nəzarətdə saxlanmalıdır. Mövsüm dəyişkənliyinə gəldikdə, profesor, burada xüsusi qabaqlayıcı tədbirlər nədən ibarət ola bilər? Artıq yayla biz vidalaşıb, yeni məsələyətə qoyacaq. Burada proses özü-özünə reallaşmalıdır, yoxsa biz nəsə tədbir görməliyik? Mütləq bu işdə valideynlər ayıq olmalıdırlar. Yəni, nə mənada? Bu, bir atalar misalı var. Orada deyilir ki, qışın hazırlığını yayda görmək lazım. Yay təkcə isti vurma, gün vurma və mədə bağırsaq xəstəliklərindən özünü bürüzə vermir. Amma yay həm də uşaqların orqanizmini möhkəmləndirmək üçün çox gözəl bir fürsətdir. B vitamin ifraz olması üçün. Günəş vannası, qum vannası, təbiətin qoyunu, təzə qidalar, vitaminli qida maddələri, çoxlu tərəvəzlər, meyvələr bunlar hamısı onu göstərir ki, biz yayda bu fürsətdən istifadə edərək uşaqların orqanizmini mütləq və mütləq möhkəmləndirməliyik. Çünki uşaq orqanizmi yay, yaz, payız mövsümündə nə qədər möhkəmləndirilirsə, qış mövsümündə onlar bir o qədər az xəstələnirlər. Bu, bizim bu həyati və həkimlik təcrübəmizdə gördüyümüzdən ibarətdir. Ona görə də valideynlərdən xahişimiz, tövsiyəmiz odur ki, bu işlərə də xüsusi diqqət göstərsinlər. Amma, valla, mən bəzən düşünürəm ki, bəzən tək az olsa da bəzi valideynləri görənəz deyirəm, kaş valideynlər də Azərbaycan dövlətinin səhiyyəsinin bu uşaqlara göstərdiyi qağıya oxşar işlər etsinlər. Çox təəssüf olsun ki, bəlkə də arxayındırlar buna və səhiyyəmizə, ona görə özləri bu təşəbbüsü göstərimlər. Yox, istənilən halda uşaqlar həyatının daha çox hissəsini, yəni böyüyənə dək valideynlərinin yanında olduğuna görə bu işdə məsuliyyət ilk növbədə valideynlərin üzərindədir. Sonra bütövlükdə cəmiyyətin və o cümlədən də səhiyyə işçilərinin üzərindədir. Uşaqların, insanların sağlamlığında ən böyük rol oynayan faktorlar içərisində səhiyyə xidməti 5-ci yerdədir. Yəni, öndə olan azı 4-5
faktor var ki, bu səhiyyə işçilərindən asıldı, məhz o valideynlərdən asıldı, ictimaiyyətdən asıldı, bizim inkişafımızdan asıldı, siyasi sabitliyimizdən asıldı və s. Görürsünüz, yəni bunları da kimdən nə asıldı, o şərait yaratmalıdır ki, hər şey uşaqlarımızın xoşbəxtliyinə, sağlam böyüməsinə, gələcəyinə yönəlsin. Mən bir şey bilirəm ki, mən həyatım boyu hiss etmişəm ki, ağıllı müdrik insanlar o insanlardır ki, onlar uşaqları heç bir siyasətə qatmırlar. Məsələn, vətəndir, anadır, uşaqdır. Bunlarda siyasət yoxdur. Çünki orada hamının baxçeyin olmalıdır. Bəli. Bizim yanaşmamız da mən arzu edirəm ki, hər kəs tərəfindən belə olsun. Və bugün özündə də bu reallıqdır, professor. Siz özünüz də şahidisiniz ki, artıq dil açan körpələr Azərbaycan bayrağının rəmzlərini, himnini, Azərbaycanımız haqqında bu bilikləri böyük həvəs hissi ilə vurğulayırlar. İnanın, o dərəcədə zövq aldıq sizinlə söhbətdən, amma istəməzdik səhər-səhər sizi çox yoraq, bilirik ki, böyük işlər, layihələr, o cümlədən haqqında söhbət açıqlamaq bu pilot layihəsi hələ də sizin iştirakinizlə gerçəkləşməlidir. Yenidən görüşənədək deyirik. Təşəkkür edirik, professor. Çox təşəkkür edirəm. Sağ olun. Minnətdarıq. Biz davam edirik. Respublikanın baş Teatr hörmətli professorun dəyərli tövsiyələrini də sizə hörmətli tamaşaçılar təqdim etdik. Elə Nəsib müəllim də vurğuladığı kimi bugün özündə dövlətimiz tərəfindən, səhiyyə tərəfindən çox sayılı imkanlar yaradılıb. Amma biz böyüklər valideynlərin üzərinə kifayət qədər məsuliyyət düşür ki, bu haqda düşünərək proqramımızı davam edirik və sizi daha da xoş notlara kökləyirik. Sabahınız xeyir.